Türkiye ile Azerbaycan'ın 70 illik ayrılığından sonraki birleşmesini Allah bir daha bozmasın inşallah. Biz bir can, bir kan, bir ürəkdə iki can Türkiyə-Azərbaycan deyirik. Bir neçə gündür Suriyada Türkiyə ordusuna qarşı təşkil olunmuş hücum və nəticədə 34 Türk əskərinin həlak olması dünya mediasının əsas müzakirə mövzusu olub. Bugün Türkiyə Cumhuriyyətinin Bakıdakı səfirliyi önündə müharibə veteranı qadınlarına Sosial Yardım İctimai Birliyinin təşkilatçılığı ilə Qardaş Türkiyə xalqına dəstək aksiyası keçirilib. Səfirlik önünə toplaşan döyüşçü qadınlar bir millət, iki dövlət şüarını səsləndirərək daim Türkiyənin yanında olduqlarını və lazım gələrsə elə bugün Türkiyə tərəfdən döyüşlərdə iştirak edə biləcəklərini dilə gətirdilər. Biz bugün bura gəlməkdə məqsədimiz Türkiyənin yanında olmaqdır. Türkiyənin şəhidlərinin yanında olmaqdır. Çünki onlar hər zaman Azərbaycanın yanında olub, bugün biz də Türkiyənin yanındayıq. Yəni Türkiyə tək deyil. Yəqin ki, bizim döyüşçü qadınlarımızın başqanı Zarada bura gəlir. Döyüşçü qadınlar başqanı, yəni belə adlandırılır. Başkanımız da buradadır. Yani herkes burada öz sözünü diyebilir. Şehitlerin ruhu şad, gazilerimizin canı sağ olsun. Biz her zaman Türkiye'nin yanındayız. Türkiye ile Azerbaycan'ın 70 illik ayrılığından sonraki birleşmesini Allah bir daha bozmasın inşallah. Biz bir can, bir kan, bir ürəkdə iki can Türkiyə-Azərbaycan deyirik. Və bizim bura gəlməkdə məqsədimiz Türkiyəyə dəstək verməkdir. Gərəkirsə bizim bir acı müharibə təcrübəmiz var. O təcrübəmizi də bugün istifadə eləməyə hazırıq. Özünüz bilirsiniz, mən müharibədə tibb bacısı kimi iştirak eləmişəm. Yəni acı bir təcrübəm var. Çox böyük bir təcrübəm var. Bugün necə ki Qarabağ savaşında könüllü olaraq getməyə hazır oldum və getdim. Bugün də gərəkirsə Türkiyə üçün savaş meydanında olmağa hazırım. Mən şəxsən bu halımla bu günləri Türkiyədə olan o savaşda iştirak etmək üçün, yəni ilk yardımı göstərməyə hər zaman hazırım. Əgər gərəkərsə bu günləri buradan yola düşməyə, bax gəldiyimiz bu döyüşçü qadınlarla bir yerdə biz hazırıq getməyə. Biz hazırıq getməyə ki, hər zaman Türkiyənin yanında olmaq üçün. Bəli, biz axirət dünya Türkiyə bizim dostumuz və qardaşımız olub və Qarabağ hadisəsində də Türkiyə hər zaman bizə dəstək olub. Bu baxımdan biz də Türkiyəyə sırf olaraq dəstəyə gəlmişik. Türkiyə tək deyil. Türkiyənin arxasında Azərbaycan kimi, kiçik də olsa dövlət kimi də möhkəm bir dəstəyi var. Yəni biz hər zaman Türkiyəyə dəstəyik. Qardaş Türkiyə Respublikasının memleketlerimizin şehit olması ilə əlaqədar yığışmışıq. Türkiyə xalqına, Türkiyə Respublikasına, Türkiyə Respublikasının prezidentinə başsağlığı veririk. Şəhidlərimizə Allahdan rəhmət dilərik. Yaralı əsgərlərimizə şəfa dilərik. Mən bir zamanlar durduğumuz bu Bakı şəhərini azad edəndə o ordunu, Qafqaz İslam ordusunu bura göndərmiş Ənvər Paşanın bir sözünü təkrar etmək istəyirəm. Bakı azad olunca Fətəli Xan Xoyski'yə vurduğu bir telegramda bildirmişdi. Xəzər türklərinin başkəndi olan Bakının azad edilməsini eşidincə çox şad oldum. Şəhidlərimizə rəhmət dirər, əsgərlərimizin gözündən öpərəm. Mən də bir türk oğlu olaraq əmimin 100 il bundan öncə dediyi sözü təkrar edirəm. Şəhidlərimizə rəhmət dirək, əsgərlərimizin gözündən öpərək. Ancaq bir haşiyə çıxmaq istəyirəm. Bugün İdlib ətrafında baş verən hadisələr heç də türk mehmetçilərini ora petrol iyi ilə aparmamışlar. Onlar ora haqqı, ədaləti, insanlığı müdafiə etmək üçün getmişlər. Onlar orada sahibsiz qalan müsəlman çocuklarını müdafiə etmək üçün getmişlər. Harada haqq varsa orada biz varıq. Qoy kimsə petrol iyi ilə ora gələnlər bilsinlər ki, hələ onlar türk toxmağının acı dadını dadmayıblar. Şəhidlərimizə bir daha Allahdan rəhmət dilər. Yaralı əsgərlərimizə ilahidən can sağlığı arz edirəm. Bu qədər. Səhvən olan bu hərəkət həqiqətən də çox dəyərli, yəni uzun illər müharibə savaşı olan bir insanları, əsgərlərin sıradan çıxması bizi çox üzür. Yəni, bugün sanki Türk əsgərinin umuduna qalmış bir topluluq. Ona görə biz əsgər, hər bir əsgərin bugünkü ədalət savaşını dəstəkləməliyik.
ihtiyaç olmadı. Çin arazi yok. Çin arazi yok. Yani diplomasini köklemeli. Bu bizim çok vacip toplum olarak bizim önemli vəzifəmiz olmalıdır. Diplomasi masalar artık kurulmalıdır. Bir dəqiqə. Məncə siyasi savaştan siyasi müstəviyə keçmək zamanıdır. Çünkü bu savaşta çok sayıda sivil insanlar ölür. Sonra bu savaşta çok sayıda yani hiç adaletsiz büyük etkiler verilir. Yani bu büyük savaşı bence adalet savaşına çevirmek zamanıdır. Bunun için toplum ayakta olmalıdır. Her bir halk öz hakkı uğrunda savaşmalıdır. Bence savaşı sonda tədbir iştirakçılarını və media nümayəndələrini qəbul edən Türkiyə səfirliyinin konsulu dəstəyə görə ictimai birliyin timsalında bütün Azərbaycan xalqına təşəkkürünü bildirdi.